Qoca olmanın qarşısını alan, spermaya müsbət təsir edən püstənin faydaları. Püstə çox faydalı və müalicəvi məhsuldur. Onun tərkibində bir çox faydalı maddələr var. Vitaminlər, minerallar, əvəz olunmaz amin turşuları, paridoymamış yağ turşuları və s. Medisina az püstənin faydalarını təqdim edir. Püstə sinir sistemi üçün çox faydalıdır. Əqli fəaliyyəti və əhval-ruhiyyəni yaxşılaşdırır, streslə mübarizə etməyə kömək edir. Əqli fəaliyyəti ilə məşğul olan insanlar mütləq püstəni öz rasionuna daxil etməlidir. Çinlilər püstəni xoşbəxt qoz adlandırırlar. Püstə həqiqətən əhval-ruhiyyəni yaxşılaşdırmaq qabiliyyətinə malikdir. Antioksidantlarla zəngin olan püstə orqanizmdə gedən dağılma və qocalma proseslərini ləngidir. Hüceyrələrin cavanlığını qoruyur. Bu səbəbdən cavan və gümrah qalmaq istəyənlər mütləq püstə yeməlidir. Püstə nəfəs yollarına müsbət təsir edir. Püstənin tərkibində olan bəzi nadir maddələr gözlərin sağlamlığını qoruyur. Püstə ürəyin və damarların sağlamlığını qoruyur, qanda xolesterinin səviyyəsini aşağı salır. Y vitamini ilə zəngin olan püstə dərinin cavanlığı və sağlamlığı üçün çox faydalıdır. Qaraciyərin sağlamlığını qoruyub saxlamaq istəyirsinizsə, mütləq püstə yeyin. Püstə tanınmış afrodiziakdır. Kişilərdə potensiyanı yaxşılaşdırır, spermanın tərkibinə müsbət təsir edir. Nəzərə almaq lazımdır ki, püstəni çox yemək olmaz. Gün ərzində bir ovuc püstə orqanizmi bir çox faydalı maddələrlə təmin edəcək. Püstə allergiyaya səbəb ola bilər. Uşaqlarda püstə hətta çox ağır allergik reaksiyaların, anafilaktik şokun inkişafına səbəb ola bilər. Bu tərs videolarımızın davamlı olmağını istəyirsinizsə, videonu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın.